Hər kəsə salam, gün TV kanalıma xoş gəldiniz. Aparıcı üçün Həsənli və həyat yoldaşından yeni paylaşım gəldi. Sözü gedən video görüntüləri təqdim edirik, buyurun izləyin. Hə, bax, belə kombinlənir bu. Hava 20 dərəcədir. Hey, kuşdu da giyinəcəm də. Mən dekabr gözləyirəm. Kuşdu da giyinəcəm. Mən dekabr gözləyirəm. İki damcı yağış yağan. Onu bildim mi? Bu cür gözəl ayaqqabı giymişəm. Hamının yadında sənin o komentin qalıb. Dekabr da deyəcəm. Nəysə, çox da gözəldir. Baxın, çox da qəşəngdir, çox da əladır. Sevərək də giyinirəm. Yaxşı ki, də almışam.